Salam əziz izləcilərimiz, hər birinizə xoş gəltdik. Mən Orxan Məmmədovla Python proqramlaşdırma dilindən 5-ci dərsimizdəyik. Bu gün biz sətir tipli dəyişənlərdən danışacağıq. Vaxt itirmədən keçək dərsimizə. Biz keçən dərsimizdə ədəd tipli dəyişənlərdən danışdıq. Float, integerdən danışdıq və hal-hazırda bizdə sətir tipli ə e, verilənlər də var. Daha doğrusu, e, rəqəm tipli verilənlərdən danışdıq. İndi isə sətir tipli verilənlərdən danışacağıq, yəni stringlərdən. Yaxşı, bu e, nədir? Baxın. Biz dedik ki, hər hansı bir kompüterə məlumat daxil edirik. Bu verilən adlanır və biz keçən dəfə rəqəmlər daxil etdik. Yəni rəqəmlər necə daxil edəcəyimi siz öyrəndiniz. Bu dəfə isə <coughs> simvollar necə daxil edəcəyik, ondan danışacağıq. Məsəl üçün mən deyək ki, adım yazmaq istəyirəm və bir dəyişən yaradıram. Dəyişənin nə olduğunu keçən dərsimizdə öyrənmişdik. Dəyişən hər hansı bir e, Belə deyək, verilənlərin özünə saxlayan bir e, vasitətdir. Məsəl üçün mən indi adım yazmaq istəyirəm. Deyəsəm name bərabərdir Orkan. Fikir verirsinizsə, burada qır, e, sarı dalğalı bir xətt çəkildi. Hal-hazırda mənə bildirilir ki, mən əgər sətirtikli veriləni verilən daxil edirəmsə, bunu bu formada yaz bilmərəm. Yəni mən bunu sanki tərcümə etdim bu sarı dalğalı xəttdir. Bunun üçün biz dırnaq işarəsini istifadə edəcəyik. Mən əgər hər hansı bir simvol daxil etmək istəyəmsə, mütləq dırnaq şərəsini istifadə edəcəm. Bu formada yaza bilərəm. Tək dırnaq və ya cüt dırnaq, fərqi yoxdur. Adətən biz cüt dırnaqdan istifadə edirik, tək dırnaqdan da yaza bilərik. Əgər hər hansı bir simvol tipli verilənlər daxil edəciksə, bunu necəcə yazacayıq? Tək dırnaq, e, cüt və ya tək dırnaq içərisində yazacayıq. Old name Orkhan, surname kan baş hərflərimizi böyük nə yazaq. İndi düşürəm. Surname Bu da olsun Mamadov. Və ya yaş yazaq H. Bunu artıq rəqəm tipdən istifadə edəcək. Yazıram 27. Fikir verdiniz? H yaş deməkdir. Bunu da mən rəqəmlə yazdım. Artıq bunu dırnaq içə yazmadım. Bu formada yazmadım. Deyə bilərsiniz mənim, "Bəs yaxşı, biz bunu dırnaq içə yazı bilərikmi?" Əlbəttə yaza bilərsiz. Onda bəs nə olur? Hə, onda artıq bu 27 rəqəmlikdən çıxır olur, simvol tipli, yəni sətir tipli verilən, yəni string olur. Artıq bu 27 deyil, 2 və 7-dir. Yəni sanki yan-yana 2 və 7 qoymuşuq. Bir azdan bunu dərindən izah edəcəm, hələ ki sətir tipli verilənlərə baxıram. Olda name Orkan Surname Mamadov. Başqa bir şeylər yaza bilərikmi? Əlbəttə. Bir cümlə yaza bilərikmi? Təbii ki, yaza bilərsiniz. Məsələn, yazsın cümlə bərabərdir. E, olsun, mən Azərbaycan Respublikası vətən daşıyam. Gördünüz, cümlə yazdım. Yaxşı, indi mən gəlib bu cümləni print edəcəm. Print cümlə. Run edirəm. Fikir verin, mən Azərbaycan Respublikası vətəndaşıyam. Bitdi, bu formada rahat yazdım. İndi deyə bilərsiniz ki, müəllim, bəs e, biz necə edək ki, necə edək ki, bunlar alt-alta yazılsın? Və fikir verirsiniz, burada hamısı yan-yanad. Deyəcəksiniz ki, müəllim, necə edək? Cavab kimi də verə bilərsiz ki, enterə basarıq. Gördüz? Nə baş verdi? Qırılma baş verdi. Və gəlirəm bunu cütünə içərisin atıram. Və gəlirəm enterə basıram. Və run edirəm. Gördüz? Xəta verdi. Yaxşı, biz bu, bunu necə edə bilərik? Bunu etməyin 2 dənə üsulu var. 1-ci drop n-dən istifadə edirik. Drop n və run edirəm. Fikir verdiyinizdə baş verdi. Mən Azərbaycan Yuxarıda qaldı. Respublikası vətəndaşıyam aşağıdan yazdı. Və görürsüz. Gəl bunu daha maraqlı bir hala gətirək. Məsəl üçün yazıram ki ad bərabərdir Orxan. İndi istəyirəm ki soyadı altından yazım. Yazıram, virgül yazmıram. Yazıram drop n soyad bərabərdir Məmmədov. İndi run edirəm fikir verin. Oldu ad bərabərt Orxan, soyad bərabərt Məmmədov. Yəni bizim kompyutatorumuz drop n-ə gəldikdə n-dən sonra nə yazmışamsa onu atır, növbəti sətrə. Aydındır? Demə biz e, növbəti sətrdən yazmaq üçün nə edirik? Drop n-dən istifadə edirik. Bir də bunu bu formada yazmaq olar. Gəlirəm bu dırnaqları silirəm. Drop n elə silirəm. Gəlib bu forma deyəcəm. 3 dən tırnaq işarəsi. Və gəlib atıram onu növbəti sətirə. Fikir veririk, artıq xəta vermir. Bax, bayaq 1 dən tırnaqla xəta verirdi. Gördünüz? İndi amma 3 dən tırnaqla xəta vermir. Və yenə də eyni cür çap oldu. Fikir verisiz? Yenə oldu Adorxan yuxarıda, Soyad Məmmədov aşağıda. Deməli, növbəti sətirdən yazmaq üçün stringlərdə 2 üsuddan istifadə edə bilərik. Ya gəlin bunu kopyalayıb bir dənə yaradaq. Bu da olsun cümlə 1. Ya belə edəcəm. Yəni drop n-lə. Amma bir dırnaq işarəsi bu formadadır. Ya da belə. Yəni ya belə yaza bilərik, ya da belə yaza bilərik. Aydındı amma? Yəni növbəti sətrdən yazmağın 2 dənə üsulu var. Ya 3 dənə dırnaq işarəsini istifadə edirəm, 3 dənə üç tırnaq batək. E, drop n-də nəyin qarşısına drop n qoysaq növbəti sətrə düşür. Bax indi, məsəl üçün bunu silim. Burada gəlirəm Məmmədovun qarşısına bir dənə drop n yazıram. Artıq Məmmədov da aşağı düşəcək. Bura baxın deyək. Eee görək bizə xəta nədir? Hə, e, mən e, əslində xəta yox idi. Burda cümlə 1, bu bir, cümləni çapə göndərməliyəm. Mən cümləni çapə göndərirdim. Hə, fikir verin. Ad Orxan yuxarıda, bir dənə soyad aşağı düşdü, bərabərlə bir yerdə. Görürsüz? İ e, Drop Nəməmodovdan qabaqda deyə Məmmədovda düşdü aşağı. Yəni əgər drop-u ensəniz, o qədər nə olacaq? E, bizdə növbətə çatdırə düşəcək. Əla. Super. Bunu bildik. Keçək indi ikinci hissəmizə. Gəl indi belə bir şey edək. Baxın, deyək ki, mən gəlirəm, bunlar silirəm. Yenə yazıram ad bərabərdir. Məsəl üçün Orxan, soyad bərabərdir Mammatov. İndi mən çapda istəyirəm ki, adla soyad yan-yana çap olsun. Bunu mən necə edə bilərəm? Yazacağam ad, soyad. Birinci etməsü budur. Run edirəm. Fikir verin. Yazdı Orxan Mamadov. Orxan, Orxan nəzəb dəri. Orxan run edək yenə. Orxan Mamadov. Fikir verirsiz yan-yana yazdı. Birinci üsul bud. Yaxşı, indi mən istəyirəm ki, çap edəndə yazsın ki, ad, adım Orxan, soyadım Mamadov. Onda necə eləyəram? Gəlirəm printin çarxını bir də tınaq çıxaram. Yazıram ki, mənim adım 2 nöqtə boşluq Və bundan sonra ad gəlsin, vergül, bir dənə də nə açıram. Mənim soyadım 2 nöqtə, boşluq və bir dənə vergül atıram, deyirəm soyad dəyişəni gəlsin. Sanki nə baş verəcək? Printdə mənim adım sözünü çap eləyəcək cümləsini. Bax görürsüz mənim adım 2 nöqtə boşluğu çap eləyəcək və sonra vergüldən sonra nə gəlib? Ad dəyişəni gəlir. Ad dəyişənin içində nə var? Orkan var. Sanki yəni burada belə bir şey yazır. Orkan Və ya. Burada yenə gələcək boşluq qoyacaq. Mənim soyadım cümləsini çap eləyəcək. 2 nöqtə qoyub boşluq qoyacaq. Görürsüz 2 nöqtə boşluq. Sonra nə gəlir? Soyad. Sanki gəlir bu yerinə belə bir şey yazaq. Mammotov. Gəlin baxaq. Fikir verin. Mənim adım Orxan, mənim soyadım Mammotov. Hətta bu boşluğu ləğv eləyə bilərik, çünki burdakı vergül avtomatik ol boşluğu özü qoyur. Fikir verin. Mənim adım Orxan, Mənim soyadım Məmmədov və istədiyimiz şeyləri edə bilərik. Yaxşı, bir də necə edə bilərik? Üstə gəlin qoya bilərik. Baxın, mənim adım üstə gəl ad üstə gəl. Burada qoyduğunuz boşluqların ələmi yoxdur. Üstə gəl mənim soyadım cümləsi üstə gəl soyad dəyişəni. Run edirəm. Fikir verin nə baş verdi burada. Mənim adım iki nöqtə. Yazdı Orxan, amma Fikir verin, ortada hər hansı bir boşluq qoymamadı va bu aşağı hissədə. Bura baxın. Baxın, mənim adım 2 nöqtə sonra boşluq qoymamdı. Birbaşa bitişik orkan yazdır. Orqandan sonra da bitişik yazdı müəllim soyadım niyə? Çünki üstə gəl boşluq qoymur. Bax indi bir dənə plus işə gəlir, vergülün əvəz edirəm. Bir dənə burada vergül olsun. Fikir verin, orqandan sonra mənim soyadım arasında boşluq qoyacaq. Baxın, gördüz? Mənim adım yenə burada boşluq qoymamalıdır çünki üstə gəl var. Amma burada vergül var deyə Orkhanla bu birisi cümlə arasından atdı, bir dənə boşluq atdı. Görürsüz? Boşluq atdı. İ, mənim soyadım, burada da boşluq qoymadı. Gəl indi hamsını təzədən vergüllə əvəz eləsəm ranitsəm görəcəksiniz mənim adım, boşluq Orkhan, boşluq mənim soyadım, boşluq Məmmədov. Yəni vergül qoyanda avtomatik boşluq qoyur. Deməli biz burada nə öyrəndik? Sətirlərin toplamasını. Baxın yazıram, ad üstə soyad Gəncəs müəllim, bu rəqəm deyil ax, biznesə topluyuruq. Bayaq gördüyümüz kimi, sətir tiplərin arasına üstəgəl qoyanda onları birləşdirir. Görünöldü Orkan Mamadov birləşdirdi. Ad üstəgəl soyad Orkan sözü ilə Mamadov sözünü bitişik yazdı. Yaxşı, nə edirəm? Bir dırnaq açaram. Və bura da bir dənə boşluq ataram belə. Orkan üstəgəl bir dənə boşluq simvolu пробел deyir, elə arasında üstəgəl soyad. Ran edirəm. Fikir verin Orkan ortalı boşluq imammodov yan-yana bunları qoydu. Bu sətirlərin toplanması adlar. Bu hadisəyə konkatenasiya hadisəsi deyilir. Konkatenasiya. Yəni konkat e, belə bir funksiyaları da var. Konkat funksiyası birləşdirmək üçündür iki sətirin birləşdirilməsi. Gəlin maraqlı bir şey edək. Baxın yazıram rəqəm 1 = 10. Bir dənə dəyişən yaradıram. Rəqəm 2 = 8. Yazıram print, hətta print yazmıram ə e, cəm bərabər rəqəm 1 üstə gəl rəqəm 2. E, print cəm. İ e, cəm dəyişənini çapı göndərirəm. Nə baş verəcək burada? Rəqəm 1 10dur, bura 10 yazacaq. Rəqəm 2 8dir, bura 8 yazıq. Cəmi nəçə eləyəcək? Eləyəcək 18. Düzdürmü? Bunu belə də yaza bilərik. Gəlirəm bir dırnaq işarəsi açaram, yəni string açaram. Yazaram ki nəticə virgül. İndi görə nə qədə göstərəcək. Baxın. Gördünüz? Oldu nəticə. Boşluq 18. Gördünüz? Artıq burada string bizim kimsə yaradı. Biz çapda istədiyimiz sözü də çapı göndəririk bilirik. Yəni nəticə bəra ə, nəticə 2.18. Bərabər də qoya bilərəm. Deyirəm nəticə bərabərdə 18-ə. Fikir verdiniz? Oldu 18. Aha. Yəni biz istəsək bu formada əlavə edə bilərik. Bu bizə stringin verdiyi əla bir özəllikdir. İndi gəlin maraqlı bir şey eləyək. İndi gəlirəm bu onu dırnaq içəyə yazıram. Bayaq ki dərsə əvvəldə dediyim məsələ. Yaxşı, indi biz bunları toplasaq nə baş verər? Cavabı deyin görüm. Biz bunları toplasaq nə baş verəcək? Əla. Görürəm, deyənlər var ki, eşidirəm də dost, deyənlər var ki, cavab eləcək 108. Baxın. Görünə yazdı bura. Yazdı 108. Gəlsəm bu biraz aşağı eləyim. Baxın, nəticə 1.08. Niyə? Çünki bunu sətir kimi qəbul etdi. Biz dedik axı sətirlər toplananda nə olur? Yan-yana qoyulur. Burada artıq bu 10 deyil, bu 10'dur. Bu da adi bir 8, amma rəqəm olaraq yox, string olaraq 8. Yəni bunun artıq tipi dəyişdi. Gördünüz? Burada rəqəm nəyə çevrildi? Çevrildi stringə. Və artıq bunun oldu 108. Sak ki necə bayaq adla soyadı toplayanda yan-yana qoyurdu, burada 108-i yan-yana qoydu. Aydındır? Amma təzənd tırnaqdan çıxartsan Nə baş verəcək? Olacaq 18. Çünki artıq rəqəmə çevirdilər təzədən. Belə, artıq biz buradan öyrəndik, öyrəndik, eee, integerin stringə çevrilməsi. Integer stringə çevirəndə sadəcə gəlirik bir dənə tırnaq çərçivəsində və ya e, cüt tırnaq çərçivəsində yazırıq, fərqi yoxdur. Aydındır? Və bu formada da istifadə edirik. Belə, bu dərslik bu qədər. E, Videonu bəyənib dostlarınızla paylaşmağı, kanala abunə olmağı unutmayın. İnşallah növbəti dərsdə görüşəndəyik. Hələlik